Sentiyabrın 18-i saat 23:50 adələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Bundan başqa, sentiyabrın 19-u saat 02:40-da Ermənistan silahlı qüvvələrinin bölmələri Çəmberək rayonunun Cülyaşaş məntəqəsi istiqamətində yerləşən Mövqələrindən Azərbaycan ordusunun Gedəbər rayonunun Novoyanovka yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb.